Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda bugün koronavirus infeksiyasına 1196 yeni yoluxma faktı qeydə alınıb, 219 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bir yaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Son sutkada 4 nəfər COVID-19'dan dünyasını dəyişib.